Atam Türk oğludur. Anam Türk kızı. Kim deyə bilər ki, yad balasıyam. Əslimlə, nəslimlə öynürəm mən. Bu Oğuz elinin şad balasıyam. Bərkə boşa düşən ər olmuşam mən. Min süzgəcdən keçib durulmuşam mən. Odlar ölkəsində doğulmuşam mən. Alovdan törəmiş od balasıyam. Millətlər içində çəkim var mənim. Qeyrətdən, namusdan yüküm var mənim. Tarixim, keçmişim, köküm var mənim. Mən əsl el oğlu, yurd balasıyam. Qəddimi bükmərəm zalim önündə. Göz yaşı tökmərəm zalim önündə. Ölərəm, çökmərəm zalim önündə. İgid övladıyam, mərd balasıyam. Döyüşə çağıran cəngiyəm, zəngəm. Qılıncam, qalxanam, topam, tüfəngəm. Demirəm aslanam, şirəm, pələngəm. Bozqurd nəslindən qurd balasıyam.